Müasir dövrümüzdə çəkilən Azərbaycan filmlərindən nəsə izləməmişəm. Mənim izlədiyim nə varsa retro filmləridir və bunlardan bir neçəsini də sizə tövsiyə eləmək istəyirəm. İlk əvvəl Ölsən Bağışla. Filmin sonluğu mənə böyük təsir eləmişdi. Mən bu filmi çox bəyənirəm. Hətta istəsəniz film haqqında da qısa bir video çəkərəm, amma ilk başda tövsiyə edə biləcəyim filmlərdən budur. Mənəm Ölsən Bağışla, yəni bir eşq filmi ilə başladım. Ona görə bir eşq filmi ilə, məhəbbət filmi ilə davam eləmək istəyirəm. İkinci ağlıma gələn isə Gün keçdi filmidir. Mən bu filmi çox sevirəm. Kim nə deyir desin. Hətta bu filmdəki bəzi obrazlara da çox qəzəblənirəm. Oktay, məncə izləyənlər bilir nədən bəhs eləyirəm. Böyük ehtimal bu filmdə haqqında mən çoxlu danışa bilərəm, amma izləməyinizi çox istəyərəm. Sirli yenə bir filmlə davam edirik. Bu dəfə Onu bağışlamaq olarmı filmi. Əslində Onu bağışlamaq olarmı filmində təkcə məhəbbətdən söz getmir, eyni zamanda ailədən də söz gedir. Çox belə qarışıq idi o da.